Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Yevlax şəhərində olub. Səfər çərçivəsində məktəb binasının, həmçinin Yevlaxda sahibsiz heyvanlara qayğı mərkəzinin regional bölməsinin açılışında iştirak edib. Eyni zamanda Yevlax şəhərinin 31-ci məhəlləsində həyata keçirilən abadlıq və quruculuq işləri ilə tanış olub. Leyla Əliyeva Yevlaxda Səməd Vurğun adına 5 nömrəli tam orta ümumi təhsil məktəbinin yeni binasının açılışında iştirak etdi. Elm və Təhsil naziri Emin Əmrullayev Leyla Əliyevaya məktəbin tarixi, burada yaradılmış şərait və tədris imkanları barədə məlumat verdi. Bildirildi ki, 2024-cü ildə köhnə inzibati bina sökülüb və yerində yeni məktəb binasının tikintisinə başlanılıb. 528 şagird yerli təhsil müəssisəsində müasir standartlara uyğun zəruri tədris şəraiti yaradılıb. Leyla Əliyeva məktəbin kitabxanası, informatika, biologiya və kimya kabinetləri, texnologiya, məktəb hazırlıq qrupu otaqları, yeməkxana və idman zalında yaradılmış şəraitlə yaxından tanış oldu. Bildirildi ki, yeni məktəb binasında yaradılan müasir tədris infrastrukturu şagirdlərin keyfiyyətli təhsil almasına imkan verəcək. Leyla Əliyeva Yevlaxa səfəri çərçivəsində Cümə məscidini də ziyarət etdi. Məsciddə dini ayinlərin icrası və ibadət üçün yaradılan şəraitlə tanış oldu. Məscidin imamı bildirdi ki, Cümə məscidi 1998-ci ildə istifadəyə verilib. Məsciddə 600-ə yaxın adam ibadət edə bilər. Azad edilmiş ərazilərdə məscidlərin bərpasının din xadimlərini, ibadət əhlini xüsusilə sevindirdiyini bildirən imam, Cümə məscidinin də dövlət qayğısı ilə əhatə olunduğunu diqqətə çatdırıb, ölkə rəhbərliyinə minnətdarlığını ifadə edib. Ziyarətin sonunda Leyla Əliyevaya Qurani-Kərim hədiyyə edildi. Leyla Əliyeva Yevlax şəhərinə səfər çərçivəsində Gənc Arıçı layihəsinin iştirakçısı Süleyman Süleymanovun ailəsini ziyarət etdi. Leyla Əliyeva Gənc Arıçının ailə üzvləri ilə səmimi söhbət edərək onların yaşayış şəraiti, arıçılıq sahəsindəki fəaliyyəti, əldə etdikləri ilkin nəticələr və gələcək planları ilə yaxından maraqlandı. Görüş zamanı Gənc Arıçı layihəsi çərçivəsində yaradılan arıçılıq təsərrüfatı, arı ailələrinin saxlanılması, bal istehsalı və təsərrüfatın gələcək inkişaf imkanları barədə məlumat verildi. Ailə göstərilən diqqət və dəstəyə görə Leyla Əliyevaya minnətdarlığını bildirdi. Ona arıçılıq məhsulları hədiyyə etdi. Layihə iştirakçısı Süleyman Süleymanov 44 günlük vətən müharibəsi və antiterror tədbirlərində iştirak edib, cəsur döyüşçü və Vətən müharibəsi iştirakçısı medalları ilə təltif edilib. Qeyd edək ki, 2021-ci ildən Aidiya İctimai Birliyinin təşəbbüsü ilə həyata keçirilən Gənc Arıçı layihəsinin məqsədi biomüxtəlifliyin qorunmasına töhfə vermək, həmçinin təbii bal istehsalını dəstəkləyərək gənc ailələrin maddi rifahının yaxşılaşdırılmasına kömək etməkdir. Ailə ilə birgə Leyla Əliyeva pendirin hazırlanmasında da iştirak etdi. Yevlax şəhərində Leyla Əliyevanın iştirakı ilə həmçinin abadlaşdırılmış məhəllə sakinlərin istifadəsinə verildi. Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamına əsasən həyata keçirilən Sağlam Məhəllə layihəsi çərçivəsində Gənclər və İdman Nazirliyi tərəfindən məhəllədə idman zonaları yaradılıb. Ərazidə süni örtüklü mini futbol və basketbol meydançaları salınıb. Müxtəlif idman qurğuları, stolüstü tenis və şahmat masaları quraşdırılıb. Həmçinin Yevlax şəhər icra hakimiyyəti tərəfindən həyatyanı sahədə söhbətgahlar, çoxsaylı oturacaqlar və yeni işıqlandırma dirəkləri quraşdırılıb, binaların fasad və blokları təmir olunub, asfalt örtüyü, elektrik xətləri yenilənib. Həyətin ərazisində ağac, mövsümü gül, eləcə də kol bitkilərindən yaşıllıq zolağı salınıb. Leyla Əliyeva məhəllədə aparılan abadlıq işləri ilə tanış oldu. Aidiya könüllüləri ilə mövsümü güllər əkdi. Məhəllənin balaca sakinlərinə hədiyyələr təqdim edərək onlarla xatirə şəkilləri çəkdirdi. Yevlax şəhərinə səfər proqramı çərçivəsində Leyla Əliyeva sahibsiz heyvanlara qayğı mərkəzinin regional bölməsinin açılışında iştirak etdi. Mərkəzin ərazisində yaradılan şəraitlə tanış oldu. Sahibsiz heyvanların qəbulu, müayinəsi, müalicəsi, peyvəndlənməsi və reabilitasiyası üçün nəzərdə tutulan müvafiq sahələrə baxış keçirdi.
Ümumi sahəsi 2,5 hektar olan kompleksdə müasir avadanlıqlarla təchiz olunan klinika binası, heyvanların müşahidə və müalicəsi üçün xüsusi məntəqələr, inzibati və yardımçı binalar, o cümlədən karantin binası inşa edilib. Leyla Əliyevanın təşəbbüsü ilə yaradılan regional bölmənin əsas məqsədi sahibsiz heyvanlara qayğının göstərilməsi, sanitar-epidemioloji sabitliyin təmin olunması, eləcə də profilaktik və digər baytarlıq sanitariya tədbirlərinin həyata keçirilməsidir. Qeyd edək ki, Yevlaxda yaradılmış yeni mərkəz Bakı şəhər İcra Hakimiyyəti başçısının tabeliyində sahibsiz heyvanlara qayğı mərkəzinin regional bölməsi kimi fəaliyyət göstərəcək. Sahibsiz heyvanlarla bağlı regionlardakı mövcud vəziyyətin təhlili bu istiqamətdə görülən tədbirlərin ölkənin digər şəhər və rayonlarını da əhatə etməsinin zəruriliyini göstərib. Yeni bölmənin Yevlaxda yaradılması şəhərin əlverişli coğrafi mövqeyi və müxtəlif regionları birləşdirən əsas nəqliyyat yollarının qovşağında yerləşməsi nəzərə alınmaqla müəyyənləşdirilib. Vüsalə Məmmədzadə, Fərhad Quliyev, Alik Bəxtiyaroğlu, Röya Bənənyarlı, ATV Xəbər.